Aprelin 24-də Nizam Kino Mərkəzində Diasporla İş üzrə Dövlət Komitəsinin Azərbaycan Diaspor Könüllüləri proqramının təqdimatı keçirilib. Modernazın məlumatına görə komitə ilk dəfədir ki, belə bir proqrama start verib. Diasporla İş üzrə Dövlət Komitəsinin sədri Fuad Muradov Azərbaycan Diaspor Könüllüləri proqramının başlanmasının əhəmiyyətindən danışıb. O, proqramın bütün dünyada Azərbaycan Diaspor hərəkatının güclənməsində mühüm rol oynayacağını bildirib. Fuad Muradov yenicə fəaliyyətə başlayan proqrama gənclərin marağının çox böyük olduğunu vurğulayıb. Tədbirdə Diasporla İş üzrə Dövlət Komitəsinin fəaliyyətini əks etdirən video çarxın və Diaspor Könüllüləri proqramının təqdimatı olub. Təqdimat mərasimində Milli Məclisin Gənclər və İdman Komitəsinin sədri Ülvi Quliyev, Gənclər və İdman Nazirinin müavini İntiqam Babayev, Gənclər Fondunun icraçı direktoru Fərid Cəfərov, Vətəndaşlara Xidmət və Sosial İnnovasiyalar üzrə Dövlət Agentliyinin aparat rəhbəri Azad Cəfərli və digər qonaqlar çıxış edib. Dövlətin gənclər siyasətinin əsasının könüllülük fəaliyyətinin təbliği və təşviqi olduğunu bildirən Fərid Cəfərov gənclərə uğurlar arzulayıb. Gənclər və İdman Komitəsinin sədri Ülvi Quliyev isə bugün könüllülük fəaliyyəti ilə məşğul olan gənclərin sabahın real kadrları olduğunu qeyd edib. Sonda gənclər rəsmilərə suallarını ünvanlayıblar. Əlbəttə ki, bu könüllülük proqramları çox yaxşıdır. Cənab prezidentin vurğuladığı kimi, yəni dövlət qurumları könüllülərə yer ayrılması çox önəmli və əhəmiyyətli bir şeydir. Həqiqətən, yəni gənclər həmin strukturlarda baş verən hadisələrə bağlı daha yaxından, dərindən məlumatlı olurlar və gələcəkdə onların bu sahələrdə işləmək şansları, haqqları daha çoxdur, mən düşünürəm ki, və onlar bunu bacaracaqlar. Burada hansısa xarici bir vətəndaşa ehtiyacı olmayacaq, yəni hər şey Azərbaycanın gəncləri daha da inkişaf edəcəyini düşünürəm. Təcrübəçi olaraq 2 aydır komitədəyəm və beynəlxalq münasibətlər və protokol şöbəsindəyəm. Diaspora Azərbaycan dövləti üçün çox mühüm rol oynayır. Çünki biz bilirik, Dağlıq Qarabağ münaqişəsi var və bunun həll yolunu tapa bilmək üçün və Azərbaycanı bu vəziyyətdən çıxarda bilmək üçün diaspora çox inkişaf etməlidir və bir beynəlxalq münasibətçi olaraq da diasporada könüllü olaraq daha çox təcrübə qazanacağıma və diasporaya öz biliklərimlə düşünürəm, inşallah yardım edə biləcəyimə inanıram. Qeyd edək ki, Azərbaycan Diaspor Könüllüləri proqramına ümumilikdə 609 gənc müraciət edib. Bunlardan 95%-i Bakıda, 3,5%-i regionlarda, 1,5%-i isə xaricdə yaşayan azərbaycanlı gənclərdir. Proqram davamlıdır. Proqrama uyğun olaraq gənclər könüllülüyü fəaliyyəti, Azərbaycan Diaspor hərəkatı, dünya azərbaycanlıları və s. haqqında ətraflı məlumat alacaqlar. Proqramda tam iştirak edən gənclərə Diasporla İş üzrə Dövlət Komitəsinin sertifikatı veriləcək. We'll be right back.